hadisələr baş verir. Yıldan olmana baxmayan bu parmaq baxımından təlim. Bilirsiniz ki, Jurnalistlər Həmkarlar İttifaqı Beynəlxalq Jurnalistlər Federasiyasının üzvüdür Azərbaycanda. Bizim hər il yeni üzvlərimiz qəbul olunurlar Jurnalistlər Həmkarlar İttifaqına. Və Həmkarlar İttifaqına üzv olanlar həm də mexaniki olaraq öyrənmək ki, Beynəlxalq Jurnalistlər Federasiyasının yerli təmsilçiliyi ilə qarşılaşmış olurlar. Biz onlar üçün təlimlər təşkil edirik hər il. Jurnalistikanın müxtəlif sahələrlə bağlı, daha çox da təhlükəsizlik və etik standartlarına bağlı. Biz çalışırıq daha çox bu cür təlimlərdə bizə yeni gələn üzvlər olsun. Çünki artıq üzv olmuş şəxslərlə biz daimi kontakt saxlayırıq. Biz onlara məlumatlarımızı göndəririk, onlar daimi məlumatlar məlumat alırlar, bilgilənirlər. Amma o şəxslər ki, yerli qoşulmaq istəyirlər, Həmkarlar İttifaqının mahiyyəti barədə, Beynəlxalq Jurnalistlər Federasiyasının mahiyyəti barədə bilgi əldə edilməsində biz onları əlbələ cəlb edirik. Təşkilatın mahiyyəti, görəcəyi işlər, nə qədər gördüyü işlər barədə məlumat veririk. Eyni zamanda bilirsiniz ki, biz Beynəlxalq Jurnalist vəsiqəsi veririk, Beynəlxalq tanıtım kartı veririk. O kartı almış şəxslər Azərbaycanın öz içində təlim keçmənə yanaşır, biz onları göndəririk xarici ölkələrə. Orada da təlimlər keçirlər, konferanslarda iştirak edirlər, təhlükəsizliklə bağlı təlimlər alırlar və s. və Azərbaycana qayıdırlar. Azərbaycana qayıdandan sonra biz onları bu cür heyətlərdə görüşdürürük ki, onlar öz təcrübələri, bilgiləri barədə məlumat verir. Bağlı da yeni hansı texnologiyalar var, hansı metodologiyalar işə salınır və s. və yaxın, bu barədə fikirlərini görüşürlər. Biz keçən il iki həmkarımızı yerə göndərmişdik Gürcistan'a, onlar da bu gün. Gürcün Talyo var. Gürcün yerin çağımız Talyo'su bizim məşhur şunaslərdən de. Azraq amcanın da bizim yerimiz. Hoş geldiniz. Hər yer demək olar ki, biz üç nəfər şəxsi göndəririk beynəlxalq təcrübəli ölkəlmədən ötürü. Keçən ildə yenə bir səməkdaşımızı göndərmişdi. Bunlardan biri, şöyle, sonra yerlərsiz olaraq. Onlardan biri Nəzirə xanımıydı. Biznes Times qəzetinin redaktoru, İngilizcə və Jurnalistlər Həmkarlar İttifaqının gender qrup üzvüdür Nəzirə xanım. Nəzirə xanım indi öz bilgilərini bölüşəcək, həm o təhlükəsizlik sahəsində hansı yeni bilgilər əldə edirlər, həm də gender sahəsində hansı yeni bilgilər əldə edirlər və ümumiyyətlə bizim təşkilatın tərtiblərində bizə təmsil olunurlar. İkincisi, Elgün bəy, biz hala bizim təşkilatın tərtiblərində etmişdi. Gürcistan'da Elgün bəy, neçə gün qaldınız? 5 gün təlim, 3 gün təlim. 5 gün təlim, 7 gün ərzində onlar təhlükəsizliyin rəqəmsal müstəvidə forması üzərində, yəni rəqəmsal təhlükəsizliyi necə edilir. Ercin Elmada olanlar ələ yazdırdı ki, mən çox xeyrətli şey edirik, amma gəlib görəndən sonra strukturu bəlli olur ki, bizim çox şirkətlərimiz yoxdur. Biz Facebook-da, e-mail adreslərində, telefonlarda, öz materiallarımızı necə təhlükəsiz tuta bilərik, onları necə qorumalı, necə hədəflərdən yayılmalı, və s. və yaxın, dinləmələrdə necə yayılmaq lazımdır, təqdim olmaqda necə yayılmaq lazımdır. Bunların hamısı barədə onlara verir ki, təlimlər keçirlər. Mən də vaxtı uzatmayacaq, gəlib qulaq asaq. Sonra dostlar, bizim təqribən bir saat ərzində burada bunu rəsmi görüş olacaq, bu işlər açıqlanacaq. Burada texnika adamlıqlarda proyektlər var göstərdiniz. Sonra biz növbəti otaqda bir saat sual cavab. Yəni, burada mənzələri bilgiyək. Sonra növbəti otaqda bizim sual cavab mənzələsiniz. Sonra cavab alarsınız. Sonra aşağıda günahda yeməyimiz olacaq. Şubunda yemək yersiniz, oradan da qalmışları qısım gedək. Oldu, indi Nəzərxan, buyurun. Salam dostlar, mən hamısı tanıyırsınız, mən də çox uzun tanıyıram burada. Yəni, hər kəs belə bir mühəndisi telə müstəhədədir ki, hər kəs belə bir mühəndiyi görmək edir, həm imzasına, həm özünə, həm şəxsiyyətinə. Mən biz də bu il və müşkün mənfədə eyni mövzumu bu il daha da dərinləşdirdik, daha da yeni jurnalistikada təhlükəsizlik, təhlükəsizlik və təhlükəsizlik metodları. Yəni, onun üzər bizim tədbirimizdə çox, siz də Cavanşın həmliyik, siz də bu iki növbər bizim keçənki tədbirlərimizin iki günlükdə aktiv işlərini verirlər. Hətta onda bizim belə bir planımız da oldu, plan A durdu. Bu, rəhmətən tanıdırdı,
müstəqil mühərisidir, araşdırma çıxanım, Ramla xanım, bax o üç, hər üçü bizim keçəndiki tədbir, keçəndi tədbirdə söhbətəyəm Ramla xanım. Keçən, hə, yox, kriminal öndə, təhlükəsizlik. Çox maraqlı oldu mənə evə gəlir. Orada biz burada oyunvari bir planlar da qurmuşduq. Hansı, məsələn, araşdırma jurnalist, hansı bir araşdırmaya gedərkən, hansı əvvəlcədən hansı tədbirləri görməlidir. Burada plan var, lazım olur. Hansı bir işin dalıcı gedəndə biz əsərlə gedirik. Və bu, elə buradan da mövzuya giriş verim. Hər hansı bir jurnalist, yəni Azərbaycanda araşdırmaçı jurnalist hansı səviyyədə, yəni Ramla xanım, siz daha yaxşı bilərsiniz bunu, yəni başqa digərlərlə. Hansı çəkinliklərlə üzləşirlər, bunu da siz çox gözəl bilirsiniz. Müstəqil olanda daha çətin olur araşdırmaçı jurnalist. Ümumiyyətlə, jurnalistika elə bir sahədir ki, araşdırmaçı jurnalistika sahəsi sakin səyahət tərzindən tamamilə yaradır sahədir. Burada həm həm ailələsi təhlükəsindədir, həm o vaxta qədər gəldiyi yol, keçdiyi peşə, o qoyduğu imza çox topladığı materiallar altındadır ki, sonra Elgün müəllim sizə bu barədə yəni məlumat verici ki, biz necə edək ki, biz bu rəqəmsal təhlükəsindəyimizdə formalaşdıq. Bunlar əksəriyyəti o keçənci tədbirdə olurlar, bəzəsindir ki, danışacaq. O rəqəmsal təhlükəsizlikdə başlayan cümləsi və cümləm deyişə getirilər. Bu rəqəmsizlik. Deməli, elə şeylər danışdı, açıq özünü heyrətləndirdi, yəni, kim keçdi sizə təhlükəsizlik? Adnan bir yolu dedi, o tamam oldu. Mərakeşdikdə, maraq olsun. Əslində, mərakeşdikdə, amma şeyində bir ismin o devdir, dedirdi, bizi azdırmağa çalışır, o heç vaxt şəkilin düşünməsinə imkan vermiyor. Hə, o şəkil. Bizim nəşəkdir, insan ünsiyyətdə olsun, akşam saat 6-yacaq. Bir dəqiqə o yanı yandırdı, kofi bir qədər atırdı. Sonra da sonda diz çəkəcək bir əhəm, o gəlirdi. Hər çiçəkdir. Tam ünsiyyət imkan vermiyor, dedir, onu da bizim üçün. İndi niyə görə, yəcə səbəblər bizə? Hə, onu evimdə alışacaq, nəyə görə? Patrik Rizzo qabudunun nə altındasa da başqa bir imicinə bilər. Amma çox özəl önəmli məsələdə belə lazım məsələdə. Məsələ, profesyonel həm də təhlükəsizdir, mütəxəssisidir. Bu adamlar təhlük keçmək üçün ayrı-ayrı ölkələrə gedir. Onları ayrı-ayrı ölkələrin təhlükəsizlik xidmətləri dərhal ölkə düşər. Onlar özləri üçün. Onların bilgilərini həm əldə eləsinlər. Həm də ki, bu ərazidə işləmək imkanına görə Facebook-da, başqa yerlə paylaşanda o şəkillər tutulur və onlara... O necə çıxdım? Bu situasiyada siz necə çıxa bilərdiniz? Saydan çıxar. Как ты могла выбраться в такой ситуации? И они прекрасно знают, что ты знаешь персидского языка. Зная персидского языка. Вот папа... Как ты дашь? Мен был, например, Иран Дайком. Армен Иран-то гельсик. Ага. Например, бизде де Нижан Банбаглы, біраз Сэр Mənə də səfir göndərmişdim. Səfirin də ərbət törpəsini bir iki il saxladım. Gedmədim. O vaxtda jurnalistlər, orada şairləri də tutmuşdular. Hə, nə bilmədim. Neysə, mən göndərdə səfirlik hərəmin ortasında idim, Məşəd şəhərində. Qrup rəhbəri mənə itirdi. Yenə rəhbəri. Bir də baxdım, bir dəstə yoxdur, bir 45 nəfər mi getmişim? Danışırım, nə məqsədlə səni itirdi? Kim məni buradan Azərbaycandan göndərir, İran göndərir ki, görün, mən bizimkilərlə mi işləyirəm, mən bunların hansı tərəfə işləyirəm. Bağdaş vurdum, oturdum hərəmin ortasında, bir qadın bizə bu qadın gəldi, həmində də belə adətləri, bizdə bir işlədir, qadın, pardonu, burası spesifalanmış. Vərəqlərə baxdım, çöktü qabağım, salam aleyküm, hoş gəlmişsiniz. Alnında yazılmıyız mənim parçalarda. Sən mənim parçalarmış. Özüm də qorxu içindəyəm. Biz vəzək. Vərəqlərə baxdım, alt boşdur. Heç kəsdə sorğu keçirir. Bir sorğu keçirir. Siz bura necə gəlmişsiniz? Hansı şəhətlərlə gəlmişsiniz?
arada da soruşur. Ölkədə o təhsillə bağlı məsələlər. Səhiyyə, təhsil hamısı qalır. Hə, çox mu xərclədiniz? Adınız nədir? Dedim, adım Günay. Adım Günay. İndiki kimi yadıma gəlir Günay. Haradan gəldi ağlıma bilmirəm. Titirirəm, danışdıqca. Gəldim, evə tostoran firmasından bir neçə adamlar gəldi. Tostoran satırıq, nə bilim, mayonez firmasıyıq, mayonez şey, smetanlarından. Sırf evə giriş üçün. Yenə də bizimkilər bunların arasında söhbət gedir ki, mənim inini bizimkilər göndərir, bizimkilər də mənə axtarır. Neysə, bir nömrəmə zəng gəldi. Mən də tədbirə girəndə başqa bir nömrə. Mən bilirəm. O dedi, mən bilirəm. Çox vəziyyət varasın. Həmin vaxt üçün deyəmə vəziyyət var. İlk birinci variant nə ola bilərdi? Eyvim ki, sən etsin. Birinci sən. Məsələn, mənim aparatlar ekolata. Kağız doyduqlar, deyirəm. Yeni Azərbaycan gəzisində gecə, deməli, bugün çıxıb. Səhər İran deyilmiş. Yox, İranda, mən İrandayam. Mən İrandayam. Materiallardan işləyib. Materiallar işləmişəm, göndərmişəm, Pakistanlı idi öz qoyma. İşləmişəm, göndərmişəm, gəzisində çıxıb. Adınız orada var, kimsə? Bəli. Mən demişəm, familiyamla fəxr eləmişəm. O vaxt özümlə fəxr eləyirdim. Hər yerdə də özümüz anlayam. Sonra gördüm ki, yox, bu yanlış bir şeydir. İşlərə göndərmişsə, okullar arasından dedi ki, bu diasporadan gəlsin özləşdir. Mən getdim dərsin ki, işlər diasporadan mənələrini görmüşdüyüm, zahatını göndərdim. Bıraq, yoxdan qaydanı, demin evi okuldan gəlmişim, getdim Rusya. Mən Rusya düşəndə, gələdi ki, Rusya'nın Ukraynasına bağlayıram. O momentdə, mənim atlamıza ancaq bir yalan çəkdi. Mən hiss edirəm, deyək ki, bir taksi gəldi. Mən 90 dolar bəti tam ərsəlmanızı, ilo piyasalardan çox lazım. Bu Ukraynanın Rusya giləndə avtomatik onu tuturlar. Deyəksən, Ukrayna işləsin. Azərbaycan sanan Ukraynanın şu Rusya'nın məlumatı var, bu ötüsən Ukrayna. Məsələn, həmən bu momentdə mən burada 2 gün var. Üçüncün var, üçüncü vatolokdan, kirtin və qorundan var. Görüşdüyüm, sıkın qorundum yana. Burada bildiğim ki, nəsə, hər çox qalasaydım burada, mən hadisələr mənə başlayacaqlar. Mən piyasalardan dedim ki, lazım, Rusya bilməsin. Hər qasqın da olmaq. Sən də gələ çıxmışsınız da sana. Sabirçka, üçünə tozu üçün bu olda təki araşdırma yazılar, qatılı bugün publikуются в этом сайтах, в разных сайтах. И как у тебя получается все это разрабатывать? Necə olur, necə alınır ki, sən bu неприятный ситуациялардан çıxırsan? Bu неприятный ситуациялардan çıxırsan? Bu неприятный ситуациялардan çıxırsan? Bu неприятный ситуациялардan было, что ссылку давали, но так, чтобы вот такая уже критическая ситуация без выхода, такого не было. То есть всегда находятся какие-то выходы из ситуации. İlk növbədə... Mənə də gələrsiz elə çıxmasız imzansı damlaqdan ki, mən orada o izmən yazım deyil. Məsələ, mən burada olduğum üçün oradan yazım. Onlar bilirlər ki, mən fars bilmirəm. Çünki bunların insanları, bunların adamları bizi artım-artım izləyir orada. Bizim jurnalistlərin 5 nəfər gedmişdik, qulum əlimimizlə. Bildirməzdiniz bildiyinizi. Bu mənim birinci səhvim olub. O mənim şəhvimcə, mən özüm ki, işə başladınız. Səhv edin, dəliyət axıram. Tanıyanlar üçün, hep tanıyanlar deyil. Belə, Nəzirə xanım yarımat verdi, rəqəmsal jurnalistik. Yəni, düzdür, biz hamımız jurnalistik, ona görə biz... Ümumiyyətlə, bütün internet istifadəsindən var. Yəni, hesab edin ki, jurnalist deyil, siz evinizdə oturmuşsunuz, yəni müxtəlif. Yəni, bu rəqam digital security deyirlər, rəqamsal təhlükəsindir. Sırf jurnalistlər üçün deyil, eyni zamanda bütün internet istifadəsindən üçün. Sual verə bilərsiniz ki, bu, biz kimdən qorumalıyıq özümüzü, niyə qorumalıyıq? Yəni, bizim üçün təhdidlər nədir? Oturmuşsan evində də, məsələn, fikirləşə bilərsən ki, mənim üçün kim üçün? Amma, biz elə bilirik, heç bir təhdid yoxdur. Elə düşünürük ki, bizim heç kimə, bizim komputerimiz vasitəsindən heç kimlərəsə təhdidlər gelmir. Amma əslində belə deyil. Üç sual verir o ki, kimdir? Bunlar kim ola bilər? Polis ola bilər, hakerlər ola bilər və huliqanlar ola bilər. Huliqanlar da müəyyən o sizin
vasitənizdən hansı əməl etdiyiniz bir neçə etmə, və yaxud da kimsə sizinlə maraqlanır, sizin danışıqlarınızı WhatsApp-dan tutmuş, Facebook-dan tutmuş, yəni digər o sosial şəbəkələrdə fəaliyyətinizi nəzarətə götürmək istəyir. Bunlardan qorunmaq üçün növbəti yerlərdə başa salacaq mısınız? Əslində, indi... Ancaq qorxu.